Qərq eyliyər dünyanı addım səsləri Qorxusuz qorxaqlar ərdən qorxudan bəhs eyliyər Gördüyün simalar əvvəldən özün əks eyliyər Ölsə insanlıq susuzluqdan ümid rəqs eyliyər Bir yağış sun tərpədər səhranı addım səsləri Açmaram çox solğunam tərpən çətək gəl çıx körək Həsrətindən şux gözəl vurmur ürək gəl çıx görək Ey imam et bir zühur gəl çıx görək gəl çıx görək Sarsın eşqindən sənin dəryanı addım səsləri Ay can, mən fəqir kəs olmaram, meyxana sərvətdir mənə Allahı dərk etməyim, ən ali neymətdir mənə Yolun üstə cananı görsəm kifayətdir mənə Zilhunu xoşbəxt edərmiş ani addım səsləri Eşki ki kimlər düşünmüşsə xudadan öyrənir Orda məsum arzulardır, körpələr tək əylənir Hər yuxu anı gəlirsən, əvlə qəlbim səksənir Məncə gəlmə, qorxudur röyanı, haqqın səsləri Ey gülüm, fikri elədim, hər gün səni, hər an səni Bir qədər tərk edir, dostum məni, canan səni Sən bir əxlaq insana, geçsən əgər tərlan səni Bir bataqlıqdan çəkər şəhvani, haqqın səsləri Ay can, ay can, ay can! Eşqə addım attığından keçmişəm az mərhələ İntizarım var mənim həsrət bitər can incələ Şəhri zülmətdə dua etdim ki tez yarım gələ Lərziyə salsın bütün əhyanı attım Ay can, ay can! Ey gülüm əşkən qalın hatırladan səndən mənə Sevgisin dəfn eyliyib həzrət Əli bir mətfənə Sən gedərsən, mən gedərsəm, səs çıxarmaz bir dənə Məhdinin səmtindədir Rəbbani addım səsləri Ay günəşlə yer dəyişdiycən ömür təşrarlayar Bir səlavat eyləsən qəlbində ulduz parlayar Ləzdünün qeybət edərsə karlığa mismarlayar Haqqı zəncir səsləri, üqbanı addım səsləri Dəhridə namərd olan bastırdı mərdin üstünü Yar bina qəmlən tikib qaldırdı dərdin üstünü Ritmi tərlan vırmağın gəzməydi nərdin üstünü Bir gözəlləşdirmədir mənanı attım səsləri Ay, çox dəyişkən bir adamsan, keçmisən sağdan sola Görmüşəm getmir yola, mənlən biri verdim yola Əl duadan boylanır, ey kəş gələn məzmun ola Körpə tək xoşbəxt edər, Leylanı addım səsləri Bəs belə şeydir ki, bədbəxtlər də bəxtindən dadar Kim bugün torpağıdır, bir gün onu torpağıdar Ya gələrsən qəflətən, heyrətlənərkən qorxudar Ya sevincdən öldürər tənhanı addım səsləri Vay can! Bəstəkarlar sehrinə, eşq nəlməsin qalan salar Allahı dost zəhnədən öz qəlbinə iman salar Nəfsinə asmış adam olmuş mələ şeytan salar Daxilən məhv ediyər təqvani addım səsləri Sərsəri dünyaya baxdıqcan ölüm irfan idi Ol qiyamətdir anasından da övlad can idi Bir qəzəl ərz etmişəm ki vəhdətim rəhban idi Attım attım şərh edir misranı attım səslərə Səslərə versən fikir olsun sənə yar musiqi Həm kəman hərdən davul hərdən gözəl tar musiqi Qulaq hiss eyləsən, hər vaxt sənə var musiqi Kər adamlar çox edər ifanı Təlim et mənə, imansızam, imanlısan Körpə eşqi qətl edirlərsə, cütəllər qanlısan Qorxudursan getməyinlə, cansızam, sən canlısan Titrədər evdə olan əşyanı addım səsləri Pak elə ünvanı Bilsən ki cananım gəlir
Bəxtəvərdən ali sənsən, çünki cananım gəlir. Bir gecə rüyanda sən görsən ki cananım gəlir. Bilmədən yardan kəsər xülyanı artdım səsləri. Bir qapı ardında ot vurmaq deyildir mi sonu? Etibarsızlık edilsen əhvi yoktur heç bunun. Ey Yezid hainliyindir yandırıb qəlbim onun. Attımın yox sındırıb zəhranı attım səslər. Aycan! İzləyir xeylak qidikar gözləri fərman vida. Sən deyilsən ən əcaib sözləri fərman vida. İntidə paylaş YouTube'da bizləri fərman vida. Sən o gün astın mənə vayfanı attım səslər. Bir qədər insan ölür tərlan acından görsənir. Hər şahın hər qüvvəsi taxtı tazından görsənir. Getməyinlə getməmək yol ayrıcından görsənir. Bir qədər təyin edir əmmanı addım səsləri. O kəsə əhsən denən kim ki gözəl məna dedi. Eyni şeydi ya danışdı ya düşündü ya dedi. Getdiyi gündən oyar mən dönmərəm əsla dedi. Hardasa təksib edir əslanı addım səsləri. Əhsan olmuyor insana güc İsa'ya güc. Git peyəmbər dövrünə vermiş ilan Əsa'ya güc. O qəridir la məkan səslə verir Musa'ya güc. Sanki torpaqlaşdırır dəryanı addım səsləri. Heç bağışlanmaz vəfasız bir əməl etmiş adam. Bu ürəklə bağlıdır yox eşqi tərk etmiş adam. Yazdırıbdır müəllimim məktəblikən getmiş adam. Yadıma saldı həmən imlanı artdım səsləri. Susmağım ziynətdir ancaq sən çalış dillənmə heç. Bir vəfadır hər adam insana sən söykənmə heç. Allaha çatmaq üçün bir nöqtədən tərpənmə heç. Getməməkdən yaxşıdırsa canı addım səsləri. Sütlü şəhvət deyə cəlbəyən bir şeydə var. Bağlanıbdır hər qapı Yusif deyir bir əmma var. Addımı inan gəl açır əmma bana addım səsləri. Bir nəfər qətl oldusa sənlik deyil, mənlik deyil. Fişimiz çox sadədir, müşkül deyil, tənlik deyil. Gör nə cür ritm oynadı, tərlan bu iş sənlik deyil. Bir başa canlandırır meydanı Aqdal birləşər. Nən sultan insan birləşər. Ağlına dünyadakı qeyri əzablardan düşər. Sən ölənlərdən edirsən qorxu amma ki bəşər. Qorxudur qəbristan əhlin fani addım səsləri. Ruhumdan əkizdir dəhrə cismin çəkmişəm. Bilmədən səhv eləyib boşluqda ismin çəkmişəm. Yazdığım məşhurda yarın təkcə rəsmin çəkmişəm. Mən unutsam da çəkib imzanı attım. Ay canım mən unutsam da çəkib imzanı attım səslər.